Herkese selam. Bugün size adından da gördüğünüz gibi bir market alışverişi videosu çekirəm. Yine həmişəki kimi eləyəcəm, belə ayrı-ayrı, yəni ərzaq bölümündən olanlara ayrı, qeyri-ərzaq bölümündən olanlara ayrı, çəkili olanlara ayrı, belə bu şəkildə göstərəcəm. Çünki gördüm ki, bunu daha çox bəyəndiniz, sizə rahat oldu yəni belə. Mənim üçün də elə çəkmək daha rahatdır. Çünki belə bu şəkildə yığıram, sonra da rahat şəkildə hamısını hər birini yerinə yığmaq, sərgiyə salmaq mənim üçün rahat olur. Uzun sözün qısası, keçək aldıqlarıma. Deməli elə başdan başlayaq. Burada həmişəki kimi bu peçenyədən var. Bir çox market alışveriş videolarında görmüşsünüz. Çay ilə içməyə alırıq onu. Həmçinin belə bu şokolad vafli deyim, bilmirəm. Bundan var. Bunun aşağı kilo ilə olanlarını mən çox xoşlayıram. Yəni çox yeməsəm də mən bu şirniyyatlardan ara bir olur ki, yəni dadlarını bəyənirəm əslində. Kökəlmək dərdim olmasa yerəm, çünki şirniyyat xəstəsiyəm. Sonra belə yenə 2 dənə bu, bilmirəm buna nə deyim, günə baxan şirniyyatından almışıq. Belə bir ara, yenə ara vermişdi bunu yeməyə, indi yenidən alırıq. Qış yaxınlaşanda nəsə yadımıza düşüb. Sonra belə şirniyyatlarda falan istifadə eləmək üçün Sunar markasının qarğıdalı yağı. Zeytun yağımızı dəyişdik bu dəfəli. Belə qabaqdan göstərim sizə. Zeytunanın belə təbii sızma zeytun yağını aldı. Qablaşması çox şıqdır. Xoşuma gəldi. Bilmirəm, qaldım ki, hansını alım, hansı markadan alım. Bu dəfəlik onu seçdim. İnşallah ki, bəyənərik. Zeytun bağlarından alırdıq, amma bir tər qoxusu gəlir. Artıq vurur məni o qoxu. Ona görə dəyişmək qərarına gəlmişdik və bu dəfəlik zeytunlardan aldıq. Nestlenin konsol istifadə edirdi əvvəl, ondan da tam hiss elədim mən, bir tər tam gəlirdi, bilmirəm, bəlkə də problem məndədir. Nestlenin belə tünç şokoladını aldım, bir də belə, mən ümumiyyətlə tünç şokoladı çox xoşlayıram. Sonra belə yulafım, həmişəki kimi belə iki fərqli markadan, yenə də deyirəm, hər videomda da qeyd edirəm, hansı əlimə gəlsə onu alıram. Yəni xüsusi diqqət eləmirəm ki, hansı markadan olsun yulafım. Berqanın bu ətirli çayını aldım. Adi qara çaydı, evdə də sadə qara çay var, səhv eləməmsə Azər çaydı, onunla qarışdırmaq üçün almışam. O bizim qonaq çayımızdır, yəni özümüz ondan içmirik, biliriz ki, tesi alırıq həmişə. Amma ətirli olsun deyə qonaq çayını bundan aldıq. Belə bu xələbçilərdən aldım. Sonra belə yenə 2 dənə və bundan da 2 dənə belə qarabaşaqlı olanla. Maskalat şirniyyəsi və altında da belə Bismarck'ın sport peçenyəsi. Bu aralar sport peçenyələrə dadanmışam. Kofe ilə şokolad yox, sırf peçenyə yirəm. Daha çox səhər yeməyini yaxşı yemədiyim vaxtlarda 2 dənə sport peçenyə, yəni belə adi 2 dənə və bir fincan kofe mənə kifayət edir. Sonra belə Milla'nın yenə həmişək kimi videolarımızda görürsünüz. Yoğurtu 6 dənə, bu şokoladları Mika bir neçə xanım yazdı ki, sizdən sonra kəşf elədim, çox dadlıdır filan. İçi belə fıstıqdır, üstü şokoladdır. Şokoladdır. Yenə bundan aldıq. Yoldaşım aldı təbii ki. Belə krem peynir. Mən bunu çox xoşlayıram. Yenə bundan aldım. Sonra qəbələ şoru. Belə qatlaşdırılmış süz. Şirniyyatlarda falan istifadə edirəm. Galaksinin tuna balığı və bir də belə Seashell tuna, bilməm nə markası. Belə, bir də bundan. 2 dənə də İran qaymağı, adi qaymaqdır, yəni həmişə aldığım qaymaqdır. Belə saçaq peynir, valiyonun belə 3 bıcaq peynirlərindən, orada 2 dənə Holland peyniri, buzluğa atacam onu da. Sonra belə bu peçenyələrdən, krakerlərdən daha doğrusu çayın yanına atışdırmalıq olaraq. Şokoladları göstərdim, qoyaq bura. Burada 2 dənə kəsmiyim var idi. Baxaq, adına nə deyilmişə, belə salxana qoymuşam ki,
soyuqlarına harbiden İvanovkanın belə təhriz almıram belə 9%'dir kəsindir qoyaq bunu bura bir dəqiqə sonra bu kofelerden 3 birində olanlardan 10 dənə almışıq bitmişdi artıq ona görə aldıq arada təcili vaxtlarda daha doğrusu belə qaçı-qaçı vaxtlarda kofe içmək istəyəndə yoldaşım üçün hazırlayıram Berganın belə jasminli yaşıl çayını aldım. Tesim var. Biraz fərqli olsun deyə bir də Bergadan aldım ki, ara sıra yəni bu da ağız dadında fərqli olsun. Sonra zeytun, yaşıl zeytun, qara zeytunumuz var idi. Bunu götürüm. Biraz sasika, sasikamız da var idi deyə çox almadıq. Bir də Hicazdan belə serviyalat mən buna sucuk deyirəm bilmirəm çünki biz sucuk kimi bunu qızardırıq üzərinə yumurta vururuq çox dadlı olur belə yəni bütün bir paketdədir bir də bunu aldıq yoldaşım ən çox xoşlayır sonra Şəkər oğlunun belə türk qəhvəsi bir də quru qahvəci Mehmet Efendi axır ki gəldi çox da indi yox idi elə 2 dənə Şəkər oğlu alırdım çünki bir ay ərzində mənə 2 paket çatır Belə qoy qahvecidən. Sonra pudingin doktor Ötgerin belə bananlı və kakaolu. Sonra qidanla belə irmik, manlı yey. Bilmirəm hansı markalım, yəni bilmədim. Ona görə elə bu qabağına çıxdı. Əlmətdən də bu gəldi, yəni bundan aldım. Bir də burada belə iri duzum var, xörək duzu. Belə. Buradan olanlar bitti deyəsən. İndi kilo ilə olanları indi göstərəcəm sizə. Deməli fıstıq almışıq həmişəki kimi. Yəni bunlar dəyişməzdir. Hər dəfə bitir yenidən alırıq. Burada qara kişmiş. Belə qara gavalı hissə verilmiş. Mən çox xoşlayıram. Salatlarda istifadə edirəm. Qurma. Belə qəhvəyi İran kişmişi. Mən bunu çox xoşlayıram dadını. Bir də biraz belə Badam, qaysı qursu bitmişdi, qaysı qursu da həmişə alıram, yox idi. Bir keçdim qızlar meyvə tərvəz bölümündən aldıqlarımızla. Bu dəfə də çox bir şey almadıq, çünki evdə demək olar ki, xiyar, pomidor, biber falan hər şey var idi. Belə 3 dənə limon aldım, 1 manatda satırdılar bunu, 3-ü 1 manatda. Artıq çox nadir hallarda rast gəlinir 3-ü 1 manatda limona. Limonlar 50 qəpik, 60 qəpik belə olub. Bax, var idi 1 manatda hətta 5 dənə limon alırdıq. Nəysə, dərdim açılmamış, keçin başqa aldıqlarımızı göstərməyə. 2 dənə belə qabaç qaldıq, həmişə kimi deyirəm, az alıram mən, çünki yarım-yarım istifadə edirəm. Ona görə bəs eləyir. Belə tüksüz şaftalı aldıq, bunun adı nektarin imiş, mən hər dəfə tüksüz şaftalı deyirəm buna, biraz bundan aldıq. Belə 2 dənə sarı biber aldım. Evdə yaşıl və qırmızı biberim var idi. Onunla birlikdə doğrayıb qarışdıracam və paketlərə doldurub qış üçün saxlayacam. Yəni paketləri deyəndə 2 paket eləyəcəm, kifayət eləyəcək. Qışda salatlar falan istifadə edirəm mən. Burada banan var, biraz üzüm var, bir də kahı, digər göyərtilər, belə. Meyvə tərvəz bölümündən aldıqlarımız da bu qədər idi. Kilo ilə olan Ərzaqları da göstereyim. Belə Ankara'nın düz makaronu kilo ilə olmur. Ona görə belə hər dəfə bir fərqli formasını alıram. Düz-düz, amma biraz fərqli forma. Belə paketdə bundan aldıq. Biraz xırda vermişil aldıq. Türkiyə demiş, təl şəhriyə. Belə buruq makaron, yeni Ankara. Bantik makaron, Ankara. Şəkər tozu aldım, 3 kilodur. Kompot falan da eləyirəm deyə çox lazım olur mənə bu aralar. Sultan düyü uzun və bir də belə qarabaşaq aldıq. Bunlar da bu qədər. Qeyri-ərzaq bölümündən aldıqlarımız da bunlardır qızlar. Deməli, göstərim sizə ilk olaraq belə bir un süngər almışıq. Üzərində yazıldığına görə eko paketdir, Ernetindir. Ernetin başqa təmizlik vasitələrindən istifadə eləmişəm. Belə deyim, %100 razı qalmamışam.
Ama yani pis de olmuyor. Bu da süngerler bile içerisi delikli olanlardandır. Bilmem ne derecede çok keyfiyyatlı olar. Qiyməti elə də baha değildi. Həyatda falan mən istifadə edirəm deyə belə çox şəkildə alıram. Bir de dibçəklərin üzerine adətən bunlarla yuram, təmizləyirəm. Ve ona göre hiç baktım ki Ernet'te fikirləşdim ki razı kalmıştım, ona göre süngerini de götürdüm. Həm də süngerde mənə marka o kadar da önemli değil, ne yalan değil. Sonra belə tuvalet kağızı Zevanı Deluxe olanı ilk defa da istifadə edəcəyik, ama digeri səhvimizdə Just One idi. Ondan çox razı qalmışdıq. Mən indi buna baxıram ki çox möhtəşəm qoxusu var imiş. Heç orada fikir verməmişik. 8 dənəsi səhvimizdə 2 manat neçəsi qəpik idi. Elə də tanımış marka deyil, amma məsləhət görürəm ki sınayasız. Əminəm ki razı qalacaqsınız. Çox qalınlığı filan elədir ki heç elə bil ki salfet deyil, parça kimidir. Çox məmnunam. Mətbəx üçün olanı da istifadə edirəm. Hər ikisi yəni çox əladır. Belə bir dənə belə bunun aldıq. Hardasa 2-3 ay bu istifadə eləmək olur. Çünki yenə də deyirəm çox qalındır. Sonra keçən market alışverişimizdə göstərmişdim sizə belə bilməm necə oxunur B-yə deyəcəm mən buna. Belə çox iri sabunlar var içərisində. Keçən dəfə sınamaq üçün almışdım və çox xoşladım deyə bu dəfə belə kakostu bu səhv eləməmsə ya da yemişdi nəsə belə tropik bir meyvədir. Bir belə bir də meyvələr olanını aldım. Çox iridir. Çox da qəşəngdir. Xoşum gəldi. Yəni istifadə elədi. Xoşum gəldi. Ona görə ondan da 2 dənə aldım. El arasında deyirəm pingvin salafanlardan. Sonra bir dəfə 3 təmizlik vasitəsi aldım. Hər üçü ABC-dən oldu. ABC deyək. Mən Türklər dediyi kimi dedim. Əldə yumaq üçün bəzən olur ki, lazım olur mənə yuyucu vasitə. Ona görə ilk dəfədir bunu da aldım. Bilmem inşallah məmnun qalaram. Qoxusu da gözəldir. Sonra maye sabun aldıq. Bu da belə yenə ABC markasındandır və Türklər ABC markasından çox-çox məmnunlar. Bilmem bizdə niyə o qədər də məşhurlaşmayıb. Domestos, Çif falan istifadə edirik. Bir də belə yenə ABC-nin belə bir qablaşmada olan səthlər üçün təmizləyici vasitəsini aldım. Hər üçü də ABC markasındandır. Belə gördüyünüz kimi. Ən çox düzü bu yuyucu vasitəyə görə narahatam ki, necə olacaq. İnşallah məmnun qalaram. Sonra həmçək kimi Protex-dən belə bir 5-li 4 üstə gəl 1 olan paket. Bu çox sərfəlidir qiyməti. İndi dəqiq xatırlamıram, amma tək-tək satılanlarla müqayisədə çox sayfərdir və bizdə ultra olandı. Belə bir qala markasından pambıqlı çubuq üzərində yazıldığı kimi və bir də belə akıllıdan təmizlik gözləri. Bu qədər. Bizim qeyri-ərzaq bölümündən aldıqlarımız da bunlardan ibarət idi.